Nəzərə alsaq ki, bu evdə 2 ailə rahatlıqla yaşaya bilər. Yəni düzdür, deyəcəksiniz, zirzami dey, yaşamaq olmaz, filan, amma inanın ki, bu ərazidə bütün evlər bu stillə tikilir. Xırdalan şəhərində AF2 villaların yaxınlığında, yəni hündür bir ərazidə 2 mərtəbə, 6 otaqdan ibarət ev çəkib göstərərəm sizlərə. Evin 2 girişi var. Yəni ayrı-ayrılıqda iki ailə rahatlıqla yaşaya bilər. Hər iki mərtəbədə 2 yataq otağı, qonaq otağı və mətbəx hissəsi var. Sanitar qovşaqlar ayrı-ayrılıqdadır. Gördüyünüz mərtəbə bütünlükdə isti döşəmədir. Kolektor sistemi ilə çəkilib. Yəni bugünkü gündə 2300, 350, 400 manat kirayə verməkdənsə Məyə müddət çətinliklə də olsa, burada yaşamaq mümkündür. Gördünüz sanitar qovşağı. Burda isə kolektor sistemi ilə yığılıb və birinci mərtəbə ümmlikdə, bütövlükdə isti döşəmədir. İkinci mərtəbə tam yaşayışdır. İkinci mərtəbədə yerləşir 3 yataq otağı. Baxın, bu şəkildə yerləşmə yer bir daha gedirəm. Hündür bir ərazidir, yəni nəmişlik olan ərazi deyil. Siz fikirləşdiyiniz kimi, yəni deyil. Bu ərazidə bütün evlər bu stildə tikilir. Bu şəkildə heyəti də var. Qazı, su, işığı, daimi olan bir ərazidə yerləşir, mərkəzi kanalizasiya sistemi mövcuddur. Bu isə ikinci mərtəbədir. İkinci mərtəbədə eynilə yerləşir qonaq otağı sağda. Bu şəkildə Evimiz qoşa daşla tikilib, bütün övrəsi beton qarkazdır. Çox keyfiyyətli, möhkəm bir evdir. Qeyd etdiyim kimi, yəni bugünkü gündə dövrün çətinliyini nəzərə alaraq bu evdə iki ailə rahatlıqla yaşaya bilər. Burda isə ikinci yataq otağıdır, görürsüz? Bu isə evimizin dəhliz hissəsidir. Baxırıq. Burada yerləşir mətbəx Bütün kommunalallar qoşulub, ev tam yaşayışa hazırdır. Burda isə 2-ci mərtəbənin sanitar qovşağıdır, aksessuarlar sahibi tərəfindən quraşdırılıb. Evimizin satış qiyməti 57.000 manatdır. Hətta real alıcıya ev sahibi endirim edəcək qiymətdir. Yerləşmə yerini bir daha qeyd etdim sizlərə. Af Çivillaların yaxınlığı, Xırdalan şəhərində 596 nömrəli avtobus dayanacağı ilə ev arasında məsafə 10 metrdir. Birbaşa Xocəsən metrosuna işləyir 596. Bu isə həyət hissəsidir, belə bir terrası var, yəni qarşısında. Bu günə bu qədər dəyərlilə